Kanada'ya gelmek isteyen adamın niye ilk ağlına evini, maşınını, atasının torpaq sahesini satmaq gəlir? Bugün bu sualın cevabını ətraflı sizə izah edəcəm. Salam, hər vaxtınız xeyir. Mən Emin Valixanov, təhsil, təcrübə, inkişaf mövzularında videolar paylaşıram. Kanala abunə olub, videonu bəyənib, dostlarınızla paylaşın. Bütün bu saydıqlarım hamısı pulsuzdur, deyin biləsiniz. 2 saniyanı ayır, abunə ol, davam edək. Hə, deməli, bütün hamını düşündürən bu sual var, bəlkə də heç kim fərqində deyil, amma Kanada deyəndə ilk ağlına bu gəlir ki, nəyi var satsın, çıxıb gəlsin. Bunu sizdən Kanada tələb edir, yoxsa kimsə deyib ki, belə edib gəlmək lazımdır, onda şansın çox olur. Heç biri. Sadəcə, ətrafda eşitmirsən ki, qonşun, qohumun Kanadaya gələndə nəyi var satdı, bir dəfəlik çıxıb gəldi, ona görə sən də belə fikirləşirsən. Açığın deyim, bu vacib deyil, amma bəzən məcburidir. Bunun arasındakı fərq nədir, ona da gələcəm. Mən özüm Kanada'ya qəbul alanda yenə deyirəm, heç nə satmadım, özümlə tələbə vaxtı işləyib, yığdığım 2000 dollar pul var idi, onu götürüb gəldim. Banka hesabında da pul göstərməkdi, ay maddi vəziyyəti sübut eləməkdi filan, heç birinə ehtiyac olmadı. Çünki məni Kanada'dakı institut özü dəvət eləmişdi. Bütün xərclərimi də professorun üzərinə düşürdü. Mentorluq proqramımda olmuşsuzsa, bilirsiniz, deyirəm ki, tələbə kimi gələndə ən azı 10.000 dollar yaşayış üçün banka hesabı və əlavədə təhsil haqqı olmalıdır, əgər sizin təqaüdünüz yoxdursa. Məndə bütün xərclər qarşılandı, nəticədə də heç nə göstərmədim. Bu arada, əgər sən də belə proqramlardan faydalanmaq istəyirsənsə, videonun açıqlama hissəsində olan linkdən ödənişli mentorluq xidmətinə yazıl, təhsil haqqı olmadan təqaüd proqramları tapıb müraciət edə bilgə. Bundan əlavə, hamı təhsil yolu ilə gəlmir, bu da var. Ailəvi gələnlər çox vaxt ya Express Entry, ya əyalətlərin immigrasiya proqramları, ya da müvəqqəti iş icazələri ilə gəlir deyə onlara bank hesabı lazımdır. Bunun məbləği nə qədərdir? İndi video gedəndə də görəcəksiniz ki, hər ailə üzvünə görə ən azı nə qədər bank hesabında pul göstərməlisən. Bayaqki suala qayıdaq indi. Niyə cəmaat ev, maşın, torpaq satır? Çünki mövcud vəziyyətdə deyək ki, bir nəfər 21 yaşında təhsilini bitirir, sonra başlayır iş axtarmağa. Bir il iş tapmağa vaxtı gedir, iş tapır, maaş da təəssüf olsun ki, çox yüksək olmur, çünki təcrübəsi yoxdur deyə. Məcburdur ki, az maaşa qane olsun. 22-23 yaşında aldığı maaşla sadəcə paycheck to paycheck həyatını yaşayır, yəni maaşdan maaşa. Daha sonra təcrübəsi artır və maaşı da artır, ya başqa işlərə gedir. 28 yaşına qədər çabalayır ki, özünə həyat qursun, sonra evlənir və 35 yaşına qədər işləyir, özünə maşın alır, ev alır, bir də görür ki, yox, alınmır ki, Kanadaya getmək vaxtıdır. Həmin vaxtda da görür ki, onun Kanadaya ən azı 3 nəfərliyi ailə üzvü ilə gəlməyinə bu qədər pul lazımdır. Bayaq da gördüyünüz o rəsmi linkdəki məbləğ. Adam fikirləşir ki, bu pulu rəqəm olaraq ancaq manat kimi düzəldə bilər, əgər maşını satsa. Dollar ekvivalentində artıq evini də satmalıdır ya da atasının torpaq sahəsini. Sonra fikirləşir ki, onsuz da Kanadaya gedirəmsə, daimi oturum proqramı ilə gedirəm, elə bir dəfəlik çıxım gedim, nəyim var satım, özümə Kanadada həyat qurum, ya başlanğızda kiçik biznes yaratmaq fikrim varsa, onsuz da bunun üçün də pul lazım olacaq. Həm də Azərbaycandakı torpaq sahəsi, evi nə edirəm ki, Kanada yaşayandan sonra. Və beləliklə, ev, maşın, torpaq sahəsi çıxır satışa və banka hesabına pullar gəlir. Həmin pul da viza müraciətində göstərilir. İndi əvvəlki cümləyə qayıdaq. Bütün bunları satmaq vacib deyil, amma bəzən məcburiyyət gəlir ki, eləməlisən. Həmin məcburiyyət də dollar manat ekvivalenti, daimi oturum proqramları ilə gəlmək filan və ümumi bu dediyim məsələlər. Ona görə də fərqi yoxdur. Kim gəlir gəlsin, ilk ağlına əlində olanları satmağa gəlir. Təbii, gənc yaşda gələnlər daha çox sevgilisi ilə, nişanlısı ya dostu ilə birgə təhsilə müraciət edir, təqaüd alır, belə plan qurur. Ona da nəyisə satmaq vacib gəlmir. Heç vacib olsa da satacağı bir şey olmur, reallıq budur yəni. İndi özünüz düşünün, iki yol var, ya təhsil yolu ilə gəlmək, ya daimi yaşayış, immigrasiya proqramları, ya da müvəqqəti iş icazəsi ilə gəlib, sonradan daimi yaşayışa çevirmək yolu. Hansını istəyirsinizsə, Kanada bunu sizə təklif edir. Çünki hər dəfə videolarda da deyirəm ki, Kanadada 100-dən çox immigrasiya proqramları var. Kanadaya inteqrasiya etmək istəyənlər açıqlama hissəsində və ilk rəydə olan linkdən ödənişli mentorluq proqramına yazıla bilərsiniz. Qısa məlumat yazdıqdan sonra, əgər göstəriciləriniz hər hansı immigrasiya proqramlarına uyğundursa, qəbul edib sizə uyğun proqramları seçib müraciətə hazırlaşdıracağım. Unutmayın, Kanada barədə ən dəqiq rəsmi məlumatları mən paylaşıram. Mən özüm necə viza prosesini sıfırdan edib ilk cəhddən viza almışamsa, ətraflı bu videoda baxa bilərsiniz. Kanala abunə olub videonu bəyənib dostlarınızla paylaşmağı unutmayın. Növbəti videoda görüşənədək uğurlar.